Ödənişli avtomagistralın Xızı rayonunun Yaşma və Giləzi qəsəbələri arasında yerləşən 30 kilometrlik yolun birinci hissəsi üzrə tikinti işləri artıq tamamlanıb. Hazırda tikinti işləri yeni magistralın 5-ci, Şabran rayonunun Gəndob kəndi və Qusar rayonunun Samur qəsəbələri arasında yerləşən hissəsi üzrə sonuncu mərhələdə davam etdirilir. Yeni istiqamət üzrə inşa edilən və mövcud magistral avtomobil yolundan 13 kilometr qısa olan sözü gedən hissənin uzunluğu isə 58 kilometrdir. Qalan 62 kilometrlik 3 hissə üzrə hazırda torpaq yatağının və yol əsasının inşası, qovşaq, yol ötürücüsü, yeraltı keçid, su ötürücü boruların tikintisi və müxtəlif köçürülmə işləri davam etdirilir. Ümumilikdə sözü gedən hissədə tikinti işlərinin növbəti ilin əvvəlinədək yekunlaşdırılması nəzərdə tutulur. Yeni avtomobil yolunun tikilməsi nəqliyyat xidmətlərini daha da yaxşılaşdırması ilə yanaşı bölgədə turizmin inkişafına əlavə təkan verəcək, dəhlizlə yük və sərnişin daşımalarında əsas rol oynayaraq respublikamızın iqtisadi maraqlarına uyğun yüklərin, o cümlədən tranzit yüklərinin daha geniş cəlb olunmasına, yük həcminin çoxalmasına və gəlirlərin artmasına, ölkəmizin nəqliyyat infrastrukturunun inkişafına, yeni iş yerlərinin açılmasına, öz növbəsində bir çox sosial problemlərin həllinə şərait yaradacaq. Yola hər hansı maneənin çıxmasının qarşısını almaq məqsədi ilə körpü və birləşmələrin, alt keçid su ötürücü boruların, işıqlandırma işlərinin, ayrıca zolaqda beton bardürlərin quraşdırılması, ekoloji və ətraf mühitin qorunması tədbirlərinin görülməsi və yolun hər iki tərəfdən çəpərlənməsi nəzərdə tutulur.